Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda biz Xırdalan şəhərindəyik. Xırdalan şəhərində Hırdalan Birlik MTK-da əsas mərkəzi küçədə, yəni Xırdalan şəhərinin mərkəzində 139 kvadrat olan qanuni 3 otaq mənzil təqdim edəcəm sizlərə. Mənzilimiz qutsalıdır. Mənzilimizin təmirə aid işləri çox keyfiyyətlə görülüb. Döşəmə parketi göz qabağındadır. Sadəcə bu parketi canlı gəlib görmək lazımdır. Çox keyfiyyətlə iş görülüb. İlk olaraq istəyirəm qonaq otağını göstərim. Qonaq otağı 30 kvadratdır. Mənzilimiz özü ümumi 139 kvadratdır. Yerləşdiyi mərtəbə də 16 mərtəbəli binanın 11-ci mərtəbəsidir. Evin iç qapıları da bəyaz qapılardır, keyfiyyətli qapılar qoyulub. Qonaq otağında TV üçün çıxış xəttləri verilib. Evdə bir gündə olsun yaşayış olub. Təzə təmirdən çıxmış bir mənzildir qiymət videonun sonunda deyiləcək. Giriş sahəsi çox gözəldir. Hamam otaqları ayrı-ayrıdır. 2 dənə sürətli lifti var. Bu binanın özünün ayrıca 2 mərtəbəli maşın üçün garajı var. Və bu hamam otağıdır, böyük hamam otağıdır. Döşəmə tam istidipoldu. Asma tavanlandır. Yəni orada duş kabinə üçün yer nəzərdə tutulub. Nağt çatılır. Və qaçalı da mənzildir. Yəni, tam kupçalı mənzildir. Və bu da evin arxa yolu olan bir hissəsidir. Havalandırması da kimi var. Mənzilin digər yataq otaqlarını göstərəcəm. Bu mənzilin 2 ədəd bağlı eyvanı var. Yəni balkonu var. Burada sağ tərəfdə bizdə böyük bir yataq otağımız var. Çox gözəl binadır. Tam şəraitli bir binadır. Yerləşməsi də super. Xırdalan düz mərkəzindədir. Mərtəbəsi gözəldir. 16 mərtəbəli binanın 11-ci mərtəbəsidir. Və bu yataq otağının baş tərəfində də bizdə belə bir ayrıca eyvan var, bağlı balkonu var. Buranın da döşəməsi tikpoldur. Burada da mənzərəsi birbaşa Ceyran mədanı şambarındadır. Kompleksin yaxınlığında marşrutlar var şəhərə gedən. Və yaxınlığında məktəb, bağça, marketlər, hərbiş infrastruktur mümkünlüyü, şərait var. Bu tərəfdə divar kağızı, çox maraqlı divar kağızı. Kamera bunu göstərə bilmir. Sadəcə hərəkət edəcək divar kağızında üzündə olan bəzəklərin rəngləri və bəzəklər dəyişir. Yəni belə desək, 3D formatda olan bir divar kağızıdır. Qiymət videonun sonunda deyiləcək. Sonunu izləməyi tövsiyə edərdim. Və burada başda sonuncu yataq otağını göstərəcəm sizlərə. Mənzilin üzümdə təəssürat çündüyüm ki, 139 kvadratdır. Qanunu 3 otaqdır. Bu yataq otağımız da böyükdür. Elektrik cərəyan xətləri hamısı çox sayda qoyulub yataq otaqlarında. Ki lazıma qədər istifadə uyğun olmasın. Yəni elə mənzillər var ki, məsələn, o hissələrdə elektrik cərəyan xətləri çox az sayda qoyulur. Yataq otağın özünün TV çıxışı var. Hamısı tam hazır vəziyyətdədir. Və keçirəm bu mənzilimizin yataq otağından sonra göstərəcəyim yer ən böyük mətbəxdir. Mətbəxi göstərəcəm sizlərə. Belə bir geniş, şıxlı mətbəxdir. Mətbəxinin özünün də ayrıca eyvanı var. Yəni ikinci eyvanı var, yəni balkonu. Burada ayrıca divan kreslo üçün yer nəzərə tutulub, mənzilin bu mətbəxinin bu hissəsində mətbəx mebeli üçün yer nəzərə tutulub. Evimiz bu qaydada təklif edilir. Yəni başqa bir şey görülməyəcək. Burada da altarlı yığımçun, qab yığımçun, aspirator üçün, hətta cərayan xəttlərlə tərtib tam hazırdır. Mebelin alt hissəsi bu hissəsi qranitdir. Mətbəxinin bir hissəsi tam olaraq parkettdir. Və ayrıca burada belə bir yer var. Burada da istipoldu. Böyük soyuducu üçün burada yer qoyulub. Sözün həqiqi mənasında böyük soyuducu üçün yer qoyulub. Mətbəxinin özünün 2 ədəd böyük bir pəncərəsi var. Bu mənzilimizin qiyməti və son qiyməti 150.000 manat. Yəni endirim olmayacaq. Tam tutsa bir mənzildir. Xırdalan şəhər mərkəzində yerləşir. Və bu da mənzilimizin sonuncu belə bir qeyvanı da, balkonu da, cam balkon yığılıb. Burada kombisi yer necədir tutulur. Və burada kombi xətləri kolektordan çəkilib. Mənzilimizin qazı da var, suyu da var, işığı da var. Hər bir infrastrukturu var və daimidir. Bütün kommunal xidmətləri Çağırğınız üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.